Növbəti buraxılışlarımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantı olan həmkarımız Sədaqət Süleyman məlumat verəcək. Sədaqət, salam, sabahın xeyir, buyur, sözü sənə ötürürük. Salam, hər vaxtınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbər mərkəzindən salamlayırıq sizi və xəbər komandası olaraq ölkə və dünya gündəmində baş verən hadisələr əlbəttə ki, gün ərzində diqqətimizdə olacaq. ATV Xəbərin yenilənən hər xəbər buraxılışında bizə yeni informasiyalar təqdim etməyə çalışacağıq. Bugün bir sıra tədbirlərin keçirilməsi planlaşdırılır. Milli Məclisin 2 komitəsinin birgə iclası olacaq. İqtisadi siyasət, sənaye və sahibkarlıq, eyni zamanda müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə komitələrinin birgə iclası olacaq. İclas əlbəttə ki, diqqətimizdə olacaq və gün ərzində iclasdan hazırlanan video materialı təqdim edəcəyik. Heydər Əliyev tarixdə iz buraxan şəxsiyyətlər mövzusunda konferans olacaq. Konferansı əlbəttə ki, əməkdaşlarımız izləyəcək. Növbəti xəbər buraxılışlarında konferansdan hazırlanan materialı təqdim edəcəyik. Bugün həmçinin bir sıra özəl reportajlarımız olacaq. Siqaretin ziyanından danışacaq. Əməkdaşlarımız mövzu ilə bağlı maraqlı reportaj hazırlayıblar. Diqqətiniz bizdə olsun və gün ərzində təqdim edəcəyik. Eyni zamanda 2022-ci ilin bitməsinə sayılı günlər qalır. Yeni il tətilini regionlarda istirahət mərkəzlərində keçirmək istəyən insanların sayı da kifayət qədərdir. Bəs qiymətlər necə? Qane edicidir mi? Məhz bununla bağlı reportaj hazırlamışıq gün ərzində. Onu da təqdim edəcəyik. Dünya gündəminə gəldikdə isə əlbəttə ki, İrandakı etiraz dalğaları səngimək bilmir və xəbər komandası olaraq bizim də diqqətimizdədir. Eyni zamanda Rusiya-Ukrayna müharibəsi də dünya gündəmini zəbt edir hər zaman olduğu kimi, yəni son günlər olduğu kimi. Təbii ki, bu məsələ ilə bağlı da xəbərimiz olacaq. Belə tural çatdırmaq istədiyim məlumatlar bunlar idi. Əlbəttə ki, xəbər komandası olaraq gün ərzində biz dünya və ölkə gündəmində baş verənləri izləyirik. Yenilənən hər xəbər buraxılışında ətraflı məlumatlar təqdim etməyə çalışırıq. Belə buyur, söz yenidən sizdədir. Təşəkkür edirik Sədaqət məlumatlar üçün. Elə həmkarım Sədaqət Süleyman da qeyd etdiyi kimi bu informasiyalar haqqında ATV Xəbərin növbəti buraxılışında daha ətraflı məlumat ala bilərsiniz.